Mən Ucar rayon Gəziyən kənd 11 sayılı kitabxana filialının işçisi Heydər Ovaşəhər. Mən sizlərə onlayn vasitəsilə şairimiz Heydəcim Şirvaninin 185 illik yubileyi ilə əlaqədar şairin həyat və yaradıcılığı haqqında qısa məlumat vermək istəyirəm. Seyidəzim Şirvani 1835-ci il iyul ayının 10-da Şamaxı şəhərində Ruhani ailəsində anadan olmuşdur. Babasından ərəb və fars dillərini öyrənən Seyidəzim Şirvani Şamaxı şəhərində mədrəsədə orta ruhani təhsili almışdır. Azərbaycanın görkəmli şairi Mirzə Ələkbər Sabir, məşhur yazıcı və pedagog Sultan Məcid Qəmizadə və bir sıra başqa yazıcılar məhz onun məktəbində təhsil almışlar. Zəngin ədəbi yaradıcılığa malik olan Seyidəzim Şirvaninin bədii irsi Azərbaycanın türkcəsində, digəri isə iki böyük külliyyatdan ibarət olmuşdur. Şairin erkən yaradıcılığının çox hissəsini qəzəllər təşkil etmişdir. Seyidəzim Şirvani yaradıcılığının ikinci mərhələsi onun marifçi və tənqidi satirik şeirləri ilə başlayır. Şairin əsərləri içərisində ölü, təmsil və didaktik mahiyyət daşıyan mənzum hekayələr var ki, bunların da müəyyən bir hissəsi öz ideyaları etibarı ilə onun marifçi şeirləri ilə birləşir. Zəngin yaradıcılığı ilə ədəbiyyat tariximizdə görkəmli yer tutan şairimiz Seyidəzim Şirvani 1888-ci il iyun ayının 1-də Şamaxı şəhərində vəfat etmişdir.